Herkese selam, sabahınız hayır olsun. Ben Aysel. Bugün yeni bir vlogla karşınızdayım. Deməli, bugün ben rayona gedirəm ve rayonun da anam gillen Lerika falan böyle gidecek ve istəyirəm ki bu görüntüləri, yine bu anı sizinle paylaşım. Kişmiş xanımı da aparacağım. Kuyruğunu görürsünüz, hal-hazırda orada. Kişmişi de aparacağım. Qalsın, yine özümle geçsin, həm də dayımın uşaqları da falan oynasın. Neyse, indi isə gedim, hazırlaşım. Birazdan çıxacağım. Bütün her şeyi, ne varsa, ne olacaqsa, her şeyi sizinle paylaşacağım. Tabii ki sizi de özümle aparacağım. İndi isə gedim, hazırlaşım. Geldim artık. Nənəgildəyəm. Bu da benim sevimli dayım kızı. Ama benim uşaqlığımı görmek istəsəz, Zəhrəyə baxın, görəcəksiniz. Nənəm pulu pişirir, pişirir. O da nənəmdir. Nənəm benim için çığırtma pulu pişirir. Hal-hazırda hazırlanır. Açırsan o çarşında götür. Bu da nənəm. Bu da nənəmin qurutmuş turşuları. Bu da atamın fikri. Salam, sabahınız xeyir. Bugün vlogun ikinci günüdür və Lerika gedirəm. İstəyirəm ki, əsas bugünkü günü çəkəcəm. Bugünü də çəkəcəm, sabah da Lerikdə olacağım, sabah da çəkəcəm. Bu mənim anamdır. Mama, hello day. Hər zamanki kimi mamulyama zəng gəlir, çünki prezident aparatında işləyir. Neysə. Bugün olan bütün əhvalatları, hər şeyi sizinlə
paylaşacağım. İndiyse hele değil. Kara'nın denizi, çimerliği. İstidi hava, asıl deniz havası. Burada Lerik'də, deməli, dağın təpəsində bir dənə ev var. Kimsə gəlib qalmaq istəsə, 2 mərtəbəli, çox qəşəng evdir. Belə görünüşü yeni tikilidir hələ ki, amma içi çox sərindir, buz kimidir. Əgər 2 ailə falan gəlmək istəsəz, gələ bilərsiniz. Bir də mənzərəsi çox gözəldir. Dağın düz başında. Çox gözəl mənzərəsi var. Birazdan evi də sizə göstərəcəm, evin içini. Deməli, millət, sizə bir şey deyim. Mən Lerikə gəlməmişdim. Digər rayonlarda çox olmuşam, amma bir Lerik qalmışdı, Lerikə gəlməmişdim. Və buranı əslində çox tərifləyirdilər ki, belə superdi, elə superdi. Əslində, həvasını da bəyənmədim. Hələ ki, gün ortadır. Gün orta deyəndə, axşamüstü də artıq saat 5. Və hələ ki, bəyənmədim. Niyə bəyənmədim? Çünki çox istidir. Hələ sərin bir şey görməmişəm, amma axşama doğru necə olacaq hava bilmirəm. Amma hələ ki, yəni mən Qaxı və Qəbələni daha çox üstün tuturam. Yəni hələ ki getdiyim rayonlardan tam ürəyimcə olan bir Qax olub, bir də Qəbələ olub. Çünki orada həqiqətən də istirahət etdiyimi hiss etmişəm. Burada hələ ki istidir. Axşama doğru necə olacaq bilmirəm. Amma hələ ki tam da ürəyimcə olmadı. Bu ətraf. Belə.
Bizim tuttuğumuz ev dağın çox başındadır. Hələ dağın çox başında olmağına baxmayaraq yenə də çox istidir hələ ki. Buradan uşaqlar da görsənir. Bizim evdə orada qalıb. Müəlliməm iş başında. Təşəkkür canım, təşəkkür. Xanımlar və cənablar, bu müəllimə mənim 5-ci sinifdən 11-ci sinifə qədər müəllimə olur. Az qıda oradan qoyursan bunları Instagrama. Az qıda buraya mısın? Benim sağlığı sizlere. Adınız sizlerle. Bu sonu var. Allah hoşbaxt olun.
Herkəsə salam. Sabahınız xeyir. Deməli, Lerikdə ən gəzməli, ən görməli, ən yaxşı yer relax sayılır. Elə məncə də Lerikdən o qədər də xoşum gəlmədi. Elə ən qəşəng yer elə Lerikin relaxıdır. Həm diskoteka var, həm katamaran. Bilmirəm, görürsünüz yoxsa yox orada. Həm də əyləncə mərkəzidir. Deməli, əgər katamarana minmək istəsəniz relaxda, çox münasibdir qiyməti. Bir nəfər 1 manat, 2 nəfər üçün 2 nəfər minmək daha sərfəlidir. Çox maraqlıdır. Birazdan minəcəm və minəndə də sizlərlə paylaşacağam. Deməli, mindim katamarana. Bizdə olan sarı maşındır. Digəri isə ququşu olandır. Sarı maşın və arxada gördüyünüz o qırmızı maşının qiyməti 5 manatdır. Bu ququşunun qiyməti isə bir nəfər üçün 2 manat nəzərdə tutulub. Və mamamı görürsünüz, mamaya tapşırmışam ki, YouTube videosu çəkirəm. Səsin çıxmasın. Hal-hazırda gedirəm. Gəlir, gəl, maşını daldalasın. Amma onu deyim ki, çox maraqlıdır. Amar ya. Mama, əl elə. Çox əyləncəlidir amma. Mütləq bura gələndə katamarana minin. Ən çox da məsləhət gördüyüm sarı və qırmızı maşın olandır.
Deməli, gəldik, çıxdıq masallıya, masalın isti suyuna. Əvvəllər gəlmişəm isti suya. Çox 3-4 il bundan əvvəl gəlmişdim, bəyənmişdim. İndi bilmirəm həmin şəraitdədir. Daha da bəlkə də yaxşı olar. Sizə bir əhvalat danışım. Təbii ki, əhvalat deyəndə, yəni hər kəsin düşündüyü bir şey. Deməli, məni Instagramda tanıyan insanlar, hətta şeydə də, real həyatda da tanıyan, belə qiyabı tanıyan insanlar məni həmişə elə bilirdilər ki, mən özündən razı, dağar, çox belə egoist qızam. Bu qızlar da məni Instagramdan tanıyırdılar. Real həyatda tanımırdılar və yol yoldaşı oldum 2 gün. İkisindən də o qədər gözəl sözlər eşitdim ki, çox sağ olsunlar. Bunlar mənim anamın müəllimə yoldaşlarıdır, amma ikisi ilə də çox yaxın oldum bu yol boyunca. Və dediyim odur ki, məni hamı uzaqdan çox belə özündən razı insan kimi tanıyır. Qibət production. Nəysə qızlar, çalışacağım ki, masalından da sizlər üçün nəysə çəkim paylaşa bilim, hava qaranlıq olmamış. İndi isə bu xanım da bizim məktəbimizin direktoru, Validə xanım. 11 il oxuduğum məktəbin direktoru olub. İndi də hal-hazırda da direktordur yəni. Arxadakılar da ən yaxın rəfiqəmin maması, xalası. O biri də Zahidə müəllimə. Bunlardakı bayaq tanış eləmişəm zaten. Deməli, gəldik isti suya indi də.